Səhər saatlarında avtobusla minik avtomobilinin toqquşması nəticəsində 2 nəfər ölüb, 1 nəfər yaralanıb. Hadisə Bakıxanov qəsəbəsində baş verib. Sabunçu rayonunda marşrut avtobusu ilə minik avtomobili toqquşub. Nəticədə 2 nəfər ölüb, 1 nəfər xəsarət alıb. Qəza səhər saatlarında sərnişin avtobusunun xəttə çıxdığı vaxt baş verib. Hadisə Bakıxanov qəsəbəsi Saşid Qozayev küçəsində qeydə alınıb. Zığ istiqamətində hərəkətdə olan Eldur Novruzovun idarə etdiyi minik avtomobili hərəkətdə olan sərnişin avtobusu ilə toqquşub. Nəticədə Opel Astra markalı avtomobilin sürücüsü Eldur Novruzov və sərnişin Gülü Əliyeva aldıqları xəsarətlərdən hadisə yerində ölüblər. Avtobus sürücüsü isə xəstəxanaya yerləşdirilib. Ağır yol nəqliyyat hadisəsinin baş verməsinə səbəb döngə daxil olan minik avtomobilini avtobusun yoluna çıxması səbəb olub. Belə nəticədə avtobus gəldiyi sürətlə də minik avtomobili ilə toqquşub. Meyidlər müayinə olunması üçün məhkəmə tibbi ekspertizə və patoloji anatomiya birliyinin Sabunçu şöbəsinə təhvil verilib. Avtobusun sürücüsü isə Sabunçu tibb mərkəzinə yerləşdirilib. İlkin ehtimallara görə qəzanın baş verməsinə minik avtomobilinin yol hərəkəti qaydalarını pozması səbəb olub. Faktla bağlı cinayət işi başlanılıb. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər.